Müəyyən müddət keçdikcə, yaşından zaman görsənmək istəyi hər bir insanın qaçılmaz arzularından birinə çevrilir. Televiziya dünyasında bəzi məşhurlarımız var ki, bu arzularına daima nail ola bilirlər. Bəzi məşhurlarımız yaşından asılı olmayaraq 10-20 il cavan görünürlər. Bu videomuzda öz gerçək yaşlarından cavan görünən Azərbaycanlı məşhurların siyasını sizlər üçün toplamışıq. Elə isə başlayaq. Aygün Kazımova 26 yanvar 1971-ci ildə Bakıda doğulan müğənninin hazırda 50 yaşı var. Brilliant Dadaşova, bəzi mənbələrə görə 61 yaşı olduğu deyilən müğənni, rəsmi mənbələrdə isə 15 sentyabr 1965-ci ildə doğulub və hazırda 56 yaşı var. Nigar Zaman, 41 yaşı var. Hazırda yaşından xeyli gənc görsənən müğənni 7 sentyabr 1980-ci ildə Bakı şəhərində anadan olub. Zaur Kamal, hazırda 46 yaşı var. 19 dekabr 1974-cü ildə Gürcüstanın Polnisi rayonunda dünyaya göz açan aparıcının 2 oğlan övladı var. Vəfa Zeynalova, 4 oktyabr 1975-ci ildə Bakıda doğulan aktrisanın hazırda 45 yaşı var. Azərin, Azərbaycan Respublikasının xalq artisti olan müğənninin 51 yaşı var. Vüsalə Əlizadə, 1984-cü ildə doğulan və daima gənc görünən aparıcının hazırki yaşı 37-dir. Nadir Qafarzadə, 11 fevral 1971-ci ildə Azərbaycanın Şabran rayonunda anadan olmuşdur. 50 yaşı olan müğənni ailəlidir və 2 oğlu var. Rüya Ayxan, 1982-ci il təvəllüdlü olan müğənninin 39 yaşı var. Ruhi, 1977-ci ildə Tovuzda dünyaya göz açan modelyer və müğənninin hazırda 44 yaşı var. Cinarə Məlikzadə, yaşından cavan görsənən bir digər məşhur müğənni Cinarə Məlikzadədir. Müğənninin hazırki yaşı 31-dir. Xatirə İslam, 1981-ci ildə Xankəndi şəhərində dünyaya göz açan müğənninin 40 yaşı var. Xoşqədəm Hidayət qızı, teleaparıcının 47 yaşı var. Sevda Yahyayeva, müğənninin hazırki yaşı 35-dir. Məleykə Əsədova, daima gənc görsənməyə çalışan Məleykə xanımın hazırda 55 yaşı var. Zülfiyə Xanbabayevanın yaşı isə 53-dür. Videonun sonuna gəlinir. Bu tip videoların davamının gəlməsini istəyirsinizsə, videonu bəyənib kanalımıza abunə olaraq dəstək ola bilərsiniz.